Dostlar, vaxtınız xeyir olsun. Yenidən bəzi istəkləri nəzərə alıb qrammatika mövzusuna qayıdıram. Əminəm ki, öncələri də eşitmişsiniz və bundan sonra da eşitəcəksiniz ki, gəlin sizə 3 ay ingilis dili öyrədirik və bu 3 ay prosesində də ancaq və ancaq qrammatik dəstək görəcəksiniz. Və belə bir iddia eləyəcəklər ki, bəs necə olmalı idi ki, qrammatikanı bilmədən sən necə ingilisdə danışarsan? Dostlar, qrammatika haqqında bilmək, bir də danışıq qrammatikasını bilmək. Bunlar fərqli şeylərdir. Qrammatik qaydalar haqqında bilmək odur ki, məsələn, bu günlərimiz buraxılış və qəbul imtahanlarında o tipli suallara rast gəlirik. Yəni, ad üstündə qrammatik qaydalar. Üçüncü şəxsdə feildə es işlənir. Məşğul növ işlətdiyimiz zaman birinci, tutaq ki, obyekt gəlir, sonra to be-nin formaları gəlir, sonra feil gəlir, sonra onun participle to formu və s. və s. bu şəkildə gəlir. Bütün bunlar haqqında bilmək. Bizə bəs edirmi ingilis dilində səlis danışaq? Daha doğrusu, bütün bu qrammatik qaydalar haqqında bilmək bəs edirmi danışıq qrammatikasından istifadə edə bilək? Əgər belə olsaydı, əminəm ki, artıq mən burada sizin qarşınıza danışmazdım və hamı rahat şəkildə o kurslardan sonra ingiliscə danışa bilərdi. Amma bu baş vermiş. Niyə baş vermir? Çünki, baxın dostlar, yazıca gəlirmi mənimsəmə və öyrənmə haqqında səfərləri dedim. Mənimsəmə elə bir prosesdir ki, qulaq vasitəsilə və göz vasitəsilə birbaşa olaraq məsələyə baxılaraq, necə deyirlər, beynin şuur altına ötürülür o informasiya. Yəni, sanki sən yalnızca məntiq səviyyəsində deyil, həmçində emosional öyrənirsən onu. Həmin vaxtda inan ki, bir balaca uşaq oturub televizorda cizgi filminə baxsa və onun çox xoşuna gəlsə, həmin anda keçirdiyi o iyi var, necə deyim, toxunduğu yastıq var, eşitdiyi səslər var, onların hamısını belə yadda saxlayır uşaq. Çünki mənimsəmədir. Biz bu şəkildə yaradılmışıq. Öyrədəndə isə qrammatik qaydalar. Adətən belə olur. Baxın, bir dildən o biri dilə tərcümə edilir, sonra tərcümə etdiyimiz, necə deyirlər, ağızdan körə çıxardılır. Yəni ki, sən ingilis dilə bir cümlə quranda, axı ancaq tərcüməni öyrənmirsən, axı ancaq qarşılaşdıraraq öyrənmirsən. İndiki bitmişin davamçısı deyilən bir zaman Azərbaycan dilində yoxdur. Bəli, onun məntiqi izahı var. Amma bu zaman forması yoxdur bizdə. Bu ingilisdə var. O zaman sən cümlə qurduğun zaman ilk öncə nə edirsən? Azərbaycan dilində fikirləşirsən. Sonra onu düstur qaydasına çevirməyə çalışsan ingilis dilinə. Və daha sonra da görəsən necə səslənəcək, bax bu cür tərəddüdlər içərisində cümləni qurmağa çalışırsan. Bu nə qədər zaman alır? Real conversationlarda bu qədər vaxtınız varmı düşünməyə? Və real conversationda sən bu şəkildə dil daşıyıcısı ilə danışanda o səni səbirli şəkildə dinləyəcəkmi? Sən öz azərbaycanlı dostunla bu şəkildə danışsan, səbr edə bilərsənmi onun, bax, bu qədər yavaş-yavaş tərcümə edir, sanki robot danışırmış kimi danışığını? Yox. Ona görə də, baxın, real conversationlar təbii alınmır. Və ingilis də səndən danışmaq istəmir. Hələ mən burada demirəm ki, İngilis danışarkən sən öncələr dinləmə etmədiyi və görə, hər şey düsturunu öyrəndiyinə görə bir də onu başa düşməyi problemi. Hə? Bu günləri nə qədər insanlar var kurs səviyyəsində upper intermediate bitirdiyini iddia edirlər. Qarşısında çox yüngür bir cizgi filmi qoyursan, 90%-ını başa düşmür. Yəni, səhv işləyirik, başa düşürsünüz. Yəni, lazım olan şeylər qalır kənarda, lazımsız şeyləri işləyirik, dostlar. Və nəticədə bugünkü olur. Ona görə, dostlar, son olaraq deyək, danışıq qrammatikası qrammatik qaydaları əzbərləmək deyil. Bu ayrıdır, bu ayrıdır. Bu bizə lazımdır məktəblərdə, imtihan verəndə və s. Bu isə bizə lazımdır real danışıq dilində. Hər birinizə uğurlar.